Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir mənzil təqdimatına gəlmişik Xırdalan şəhərinin tam mərkəzində. Yeni tikili 10 mərtəbəli binanın orta mərtəbəsində yerləşir dəyərli izləyicilərimiz. Yenicə təmirdən çıxmış bir mənzildir, zövqlə təmir olunmuş bir mənzildir. Mənzilimizin qonaq otağıdır, ümumi sahəsi 50 kvadrat metrdir. Sənədi kupçadır, kupçası əldədir, ipotekaya tam yararlıdır. TV stendimiz, çırağımız quraşdırılıb, hazır vəziyyətdədir. Qonaq otağının baş hissəsində yerləşir mənzilimizin mətbəx hissəsi, mətbəx meblimiz yığılıb, tam hazır vəziyyətdədir. Mətbəxdə döşəmə istipoldur. Qazı, moykası, aspiratoru quraşdırılıb, tam hazır vəziyyətdədir. Binanın iki ədəd sürətli lifti mövcuddur. Mənzilimizin giriş qapısıdır. Geniş ölçüdə dəhlizimiz, Çelmaqanit olan hər bir hissə istipoldur. Girişdə solda yerləşir ümumi sanitar qovşağımız, bütün aksesuarları quraşdırılıb, tam hazır vəziyyətdədir. Alıb rahatlıqla da 500 manata icarəyə verə bilərsiniz. Burada isə yerləşir mənzilimizin yataq otağı. Yataq otağından da eyvana çıxışı var. Xırdalanın ən ideal ərazisində yerləşir. Geniş ölçüdə eyvanımız. Qazı su işığı fasiləsizdir. Stil sistemi kombidə quraşdırılıb tam hazır vəziyyətdədir. Ümumi sahəsi 50 kvadrat metr olan bu mənzilin start qiyməti 115 min manat təyin olunub. Real müştəriyə mənzilin içərisində yaxşı endirim nəzərdə tutulub. Bu günü bu qədər, sağ olun.